Diqqət. Cənub Regional Televiziyasında izi itməyən cinayətlər adlı bədii sənədli silsilə film çəkilişləri başlayıb. Əsbiri görüm! Sənin sirrin məndədir. Asil sot araba! Sənin ağır çayısa! Elə gecə olmurdu ki, atamla Abdullah... Filmdə çəkilmək istəyən 18-60 yaş arası həvəskar xanım və bəylər dəvət olunur. Bunun üçün Cənub Regional Televiziyasına müraciət edə bilərsiniz. Ünvan: Lənkəran şəhəri, Mir Mustafa Xan küçəsi, Döngə 1, Bina 1. Telefon: 25 5 50 12.